normalı. Bu ise indüksiyel xətlərdir, düzdür mü? Ne oldu? İndüksiyel xətləri normala perpendikulyar oldu. Kosinus 90 dərəcədə 0 qiymətini alır. Deməli, fi 3 burada 0 olacaq. Yəni, ən kiçik qiymətini almış olacaq. O zaman 1 böyükdür, 2 böyükdür, 3-dən doğru cavab olur A variantı. Baxırıq 6 nömrəli suala. Deyir ki, bir cins lampalarla qurulan şəkildəki elektrik dövrəsində K və L açarları bağlıdır. Bundan sonra aşağıdakı fikirlərdən hansıları doğrudur? Deməli, K və L açarları bağlıdır. İndi görək, bu dövrədə hardan cəryan keçər? Əvvəlcə, gəlin hərfləndirmə üsuluna baxaq da. Deyək ki, bura K olsun, bura L olsun. Üçlü yer bir bura, bir bura, bir bura var, bir də bura var, düzdür mü? K'dan bura qədər heç nə yox, K. K'dan bura qədər heç nə yox, K. K'dan bura qədər heç nə yox, K. L'dən də bura qədər heç nə yox, L. O zaman bu açar bağlı olduğu zaman belə Z lampası yanmır. Düzdür mü? Açar bağlı olanda belə Z yanmır. Çünki eyni hərflər arasında qaldı. Eyni iki potensial arasında, eyni potensiallar arasında qalıb. Üzərindən cəryan keçmir. Z lampası onsuz yanmır. Açar açıq olsa da, bağlı olsa da bu yanmayacaq. Sonra... İndi K lampasına gələndə deyir ki, bütün açarlar bağlı olduqda lampaların hamısı işıq verir. Artıq bu yanlışdır. Z yanmır onsuz. 1. Yanlışdır. Doğru deyil. 2. Yalnız K açarı açılarsa sadəcə X lampası işıq verər. K açarı açılarsa, İndi bax, K açarını açsa, o zaman Y lampası yanmayacaq. Düzdür mü? K ilə arasında Y yanmır. Yanan sadəcə hansı olacaq? X lampası olacaq. Demək ki, 2 doğrudur. Z onsuz yanmır. Z heç vaxt yanmayacaq. 2 doğru cavabdır. Sonra yalnız L açarı açılarsa sadəcə X və Y lampaları işıq verər. Deməli deyir ki, bu açar açılarsa. Bu açar açılarsa o zaman X də yanır, Y də yanmış olacaq. Yəni X və Y hər ikisi yanar. O da doğru cavabdır. 2-3 doğru cavab olur. Sualın doğru cavabı olur E variantı. Deməli baxırıq 7 nömrəli suala. Füqi istiqamətdə hərəkət edən şəkildəki M, 2M və 2M kütləri cisimlərin aldığı təcirləri müqayisə edin. Təcili necə müqayisə edirik? Təcil A bərabər F bölünsün M-dir. Yəni, təsir edən dartı qüvvəsinin kütləyə olan nisbəti formasına təyin olunmalıdır. Amma indi dartı qüvvəsi də hərəkətə paralel olan qüvvə olmalıdır. Demək ki, biz buradakı hər bir F qüvvəsinin paralellərini alırıq. Birincinin hərəkətə paralel olan toplananı, bax, 1 dama olsun, F-dir. İkincinin hərəkətə paralel toplananı 2 dama, 2F olsun. Üçüncüdə də paralel olanı 2 damadır, bu da 2. Deməli, buradan A1 olacaq, F bölüm, A2 olacaq, 2F bölünsün, 2M və A3 olacaq, 2F bölünsün, 2M. O zaman... Buradakı ikilər geçsə nə olur? Hər üçü F bölünsün M olaraq qalmış olur. Deməli, A1 bərabər A2 bərabər A3-dür. Sualın doğru cavabı olur B variantı. Baxırıq 8 nömrəli suala. Deyir, sabit kütləli ideal qaz A halından B halına keçdikdə qazın təzyiqi necə dəyişər? Bunu PV bərabərdir. M bölünsün M, RT düsturuna əsasən baxarıq. Buradan P-ni alsaq, olacaq MRT bölünsün VT-yə. Düzdür. İndi gəlin A halına baxaq. A halında M vurulsun, R vurulsun. A halında temperatur 2T0, həcrim V0. Gəlin indi B halına baxaq. B halında M, R vurulsun. Bu arada bu V burada yoxdur. MRT bölünsün MB-dir. Burada bir M-miz, molyar kütləmiz var bizim. MR T0 bölünsün 2V0. Yaxşı, indi nə olub? Bunların nisbətini götürsək, MRT0-lar getdi, V0-lar getdi, nisbət oldu 4. Yəni, PB bərabərdir, PA bölünsün 4 olacaq. Bu nə deməkdir? Təzyiq 4 dəfə azalacaq deməkdir. Doğru cavab olur D variantı. Baxırıq 9 nömrəli suala. Çəkisi nəzərə alınmayan link və XY yüklərinin təsiri ilə tarazlıqdadır. İpdəki gərilmə qüvvəsini tapdı. Yaxşı, bu ipdəki gərilmə qüvvəsini istəyir. Burada bir 5 newtonluq qüvvə var. Burada da bir FY var, amma bunu bilmirik. Nə edəm?
bilinmeyen bir nöqteye nəzərən moment tapıram. Gəlib bax bu nöqteye nəzərən moment alıram. Niyə bura nəzərən tapıram ki? Bura nəzərən tapım birbaşa cavab çıxsın. Bu nöqteye nəzərən moment tapsam 5-in qolu neçədir? 1 2 3 4 5 6 7 8 bərabər T vurulsun. T-nin qolu 1 2 3 4 5. O zaman T buradan olur 8 Newton. Bit. Cavabı bu. C variantı doğru cavabdır. Baxırıq 10 nömrəli suala. Nüvə reaksiyasını tamamlayın deyir. Həm yük, həm kütlə ədədlərini tamamlamalıyıq. Əvvəl yük ədədi ilə baxsaq, yuxarı ilə 143 üstə gəl 2 vur 0, 0 bərabər 142 üstə gəl. Burada deyək ki, bir x elementimiz var, onun z-i və a-sı var. Plus a-yı. Buradan o zaman a-nı nə alırıq? A buradan çıxır ki, 1-ə bərabərdir. A-sı 1-dir. İndi z-nə baxaq. 54 üstə gəl 2 vur mənfi 1-dən mənfi 2 bərabərdir 51 plus z. Burada nə olur? 52 bərabər 51 plus z və z bərabərdir 1-ə. Deməli, bu hansı elementdir ki, onun yükü də 1, kütləsi də 1-dir. Təbii ki, bu protondur. Yükü və kütləsi 1-ə bərabərdir. Cavab olur B variantı. Baxırıq 11 nömrəli suala. Eyni qiymətli bir cins maqnit sahələrində eyni uzunluqlu tellər şəkildə kimi